Fason Radyo. Merhaba değerli dinleyicilerimiz. Bugün 9 Şubat 2026 Pazartesi. Bakü stüdyosundan herkese merhaba. Fason Radyo'da Azerbaycan'dan Haberler programına hoş geldiniz. Ben Özlem. Ben də Əli. Bütün dinləyicilərimizi salamlayıram. Ali, bugünkü notlara şöyle bir göz gezdirdim de hem iyi hem de üzücü haberler var. İstersen güzel bir haberle başlayalım. Türkiye'yi Azerbaycan'a bağlayacak bir yoldan bahsediliyor. Ne zaman bitiyormuş bu yol? Bəli Özlem. Trend.az'ın xəbərinə görə Gürcüstanın yeni baş nazir namizədi İrakli Kobaxidze Türkiyəni Azərbaycanla birləşdirəcək avtomobil yolunun nə vaxt istifadəyə veriləcəyini açıqlayıb. Bu yolun regional ticarət və əlaqələr üçün yeni qapılar açacağı, daşıma xərclərini azaldacağı və bölgədəki iqtisadi artımı təşviq edəcəyi gözlənilir. Harika bir gelişme bu. Bölgesel ticaretin canlanması hepimizin yararına olur. Şimdi maalesef biraz can sıkıcı bir habere geçiyoruz. Dünkü yayınımızda da bahsettiğimiz Bakü'deki bir lisede öğretmenini vuran öğrenci vardı. Olayla ilgili yeni bir gelişme var. Elədir. Meydan TV-nin məlumatına görə, müəllimini odlu silahla yaralayan şagird barədə 4 aylıq həbs qətimkan tədbiri seçilib. Hadisə fevralın 6-sında İdrak Liseyində baş vermişdi. Baş prokurorluq şübhəlinin qısa müddətdə tutulduğunu və qəsdən adam öldürməyə cəhd maddəsi ilə iş açıldığını bildirib. Onu da qeyd edim ki, Meydan TV müxalif bir medya orqanıdır. Hapis katimkan tedbiri. Bu tam olarak ne anlama geliyor Ali? Bizdeki tutuklama gibi bir şey mi? Bəli, tam olaraq elədir. Yəni məhkəməyə qədər həbsdə qalması deməkdir. Sizdəki tutuklama kəlməsinin qarşılığıdır. Anladım. Teşekkür ederim. Bu olay gerçekten çok üzücü ve eğitim kurumlarındaki güvenlik meselesini tekrar düşündürüyor insanı. Notlarda yine Meydan TV kaynaklı bir başka haber var. ABD'li bir kongre üyesi Azerbaycan'daki siyasi tutuklular için bir çağrı yapmış. Bəli, ABŞ Konqresinin üzvü Jim McGovern Azərbaycana səfəri gözlənilən ABŞ vitse-prezidenti James David Vansa məktub göndərərək ölkədəki siyasi məhbusların azad edilməsi məsələsini gündəmə gətirməsini istəyib. Məktubda Qubad İbadoğlu və Tofiq Yaqublu kimi adlara diqqət çəkilib. Anladım. Bu konuyla bağlantılı bir haber daha var notlarda. Tutuklu bir gazeteci açlık grevindeymiş. Dün de konuşmuştuk bu konuyu. Təəssüf ki, elədir. Azadlıq Radiosunun yazdığına görə, Meydan TV işi çərçivəsində həbsdə olan jurnalist Nurlan Libre Qəhrəmanlı 21 gündür aclıq aksiyası keçirir. Sonuncu məhbus jurnalist azad edilənə qədər aksiyasını davam etdirəcəyini açıqlayıb. Vəziyyətinin pisləşdiyi və vəkilinin təcili tibbi yardım tələb etdiyi bildirilir. Azadlıq Radiosu da müstəqil bir media qurumudur. Çok endişe verici bir durum. Umarım sağlık durumu daha da kötüleşmez. Şimdi biraz dış siyasete bakalım. Azerbaycan bir Rusya milletvekilinin açıklamaları yüzünden Rusya'ya nota vermiş. Bu konuya da dün değinmiştik. Bəli, bu da Azadlıq Radiosunun xəbəridir. Xarici İşlər Nazirliyi Rusiya Dövlət Dumasının üzvü Konstantin Zatulinin Bakıda məhkum edilmiş Ermənistan vətəndaşları ilə bağlı açıqlamalarına görə Rusiyanın Bakıdakı səfirini nazirliyə çağıraraq kəskin etiraz notası verib. Notada Zatulinin Azərbaycanın suverenliyinə qarşı açıqlamalar verdiyi və bölgədəki sülhə zərər vurduğu vurğulanıb. Anlaşıldı. Maalesef bir kaza haberi var sırada. Şemkir'de askeri personeli taşıyan bir araç kaza yapmış. Bəli, çox kədərli bir hadisədir. Day-Az saytının məlumatına görə, Şəmkir rayonunda hərbi qulluqçuların olduğu avtomobil qəzaya uğrayıb. Ölən və yaralananlar var. Tofaş Şahin markalı avtomobilin sürücüsü idarə etməni itirərək yol kənarındakı ağaca çırpılıb. Hayatını kaybedenlere Allah'tan rahmet, yaralılara acil şifalar diliyoruz. Son olarak dün konuştuğumuz bir görevden alma haberi vardı. Azerbaycan Karayolları Devlet Ajansı Başkanı değişmişti. Bir gelişme var mı o konuda? Azadlıq Radiosunun yazdığına görə, Salih Məmmədovun niyə vəzifədən alındığına dair hələ də rəsmi bir açıqlama verilməyib. Anlaşıldı. Ali, bugünkü notlar için çok teşekkürler. Yine dopdolu bir gündemdi. Mən təşəkkür eləyirəm Özləm. Fason Radyo'da Azerbaycan'dan haberlerin bugünlük sonuna geldik. Yarın yine aynı saatte buluşmak üzere, hoşça kalın. Fason Radyo.